Qubada Prezident İlham Əliyevin müvafiq sərəncamına əsasən ərazilərimizin işğaldan azad olunması uğrunda aparılan hərbi əməliyyatlarda iştirak edərək igidlik və şücaət göstərmiş, vəzifə borcunu ləyaqətlə və vicdanla yerinə yetirərkən şəhidlik zirvəsinə yüksəlmiş hərbi qulluqçuların ailələrinə orden və medallar təqdim edilib. Tədbirdə Quba rayon icra hakimiyyətinin başçısı İlqar Mahmudov, Azərbaycan Respublikası Müdafiə Nazirliyinin və Quba rayon icra hakimiyyətinin məsul şəxsləri, rayonun hüquq-mühafizə orqanlarının rəhbərləri və şəhid ailələri iştirak ediblər. Əvvəlcə tədbirdə ölkəmizin ərazi bütövlüyü uğrunda canlarından keçmiş vətən övladlarının xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Çıxış edənlər rəşadətli Azərbaycan ordusunun müzəffər Ali Başkomandanı İlham Əliyevin rəhbərliyi ilə qazandığı tarixi qələbədən danışıb. Vətənə layiqli oğullar yetişdirdiklərinə görə şəhid ailələrinə minnətdarlıqlarını ifadə ediblər. Sonra Müzəffər Ali Başkomandan Prezident İlham Əliyevin sərəncamı ilə təltif olunmuş şəhidlərimizin orden və medalları ailə üzvlərinə təqdim olunub. Şəhid ailələri göstərilən dövlət qayğısına görə Prezident İlham Əliyevə öz minnətdarlıqlarını bildiriblər. Həmişə vətənpərvər idi, həmişə. Uşaqlığında yəni arzusu idi, hərbi də işinə. 44 günü kəndə başına, yəni, sağ salamat gəldi. Bundan da bu yana yəni elə torpaqlar. Mələ Qarabağın hər bir yerində var mənim uşağımın addımları. İndi də ki, antiterrordur ki, hələ ayın 19-u. Bir də getdi, şəhid oldu. Yəni, ne deyim, Allah rəhmət olsun. Allah bu dünyaların rəhsində hər bir şəhidlərimizə, hər bir ataya, anaya sevir diləyirəm. İxtiyar da çox vətənsevər, çox vətənsevər oğlan idi. Çox qeyrətli oğlan idi. Onun birinci 44 günlük müharibədə keçid yolun mənə elə gəlir ki, hamınız bilirsiniz. Qisməti də belə oldu yəni. Nə deyim, valla çox danışa bilmirəm. Xatırladaq ki, Azərbaycan Respublikası Silahlı Qüvvələrinin təltif olunmuş hərbi qulluqçuları Leytinat Bayramov Tapdıq Namiqoğlu, Gizir Bayramov İxtiyar Bayramoğlu, Əskər Qəhrəmanov Sənan Nəsimoğlu, Əskər Əliyev Səbuhi Tahiroğlu, Əskər Həsənov Əmral Vüqaroğlu, Əskər Əliyev Altun Tağıoğlunun ailə üzvlərinə şəhidlərin 3-cü dərəcəli vətənə xidmətə görə ordenləri və vətən uğrunda medalları təqdim edilib. Xanım Xatun Vilayəti Əkbər Çingiz Qədimli, Qafqaz TV üçün.